Allah hoşbaxt eləsin, dəyəri günü bir daha. Buyurun, gözəl nağmalarla hədiyələrimizi də təqdim edək. Mübarək dəyək.
Təbriklər, mamalara can sağlığı arzuladıq, gözəl günü təbrik elədilər. İndi mən istəyərdim bəyimizin, elə Donu xanımının dayları, elə də xalalarına can sağlığı arz eləyək. Bəli, Allahdan arz eləyək bu dəyəri günləni inşallah. Dayların ailəsinə də qismət eləsin, elə də xalalar ailəsinə qismət eləsin, bəli. Rəfəl dayısına can sağlığı ailəvi. Almatadan yəqin işləkir buyurub, mən istəyərdim yaxınlaşanlar. Mail dayısı, Allah saxlasın. Habil dayısı, Qabil dayısı, Bəyzadə dayısı, Talih dayısı, Zöhrəb dayısı, Cehim dayısı, Azər dayısı, Niyaz dayısı da ki, gənə Almatadan, bəli. Dəyəri günümüzü təbrik eləmək üçün. Yaxınlaşanlar, bu gözəl günü. Dayılar, xanalar, Allah sizləri qorusun inşallah. Yaxınlaşın, bir gözəl günü təbrik edin, gözəl gündən hər birinizin ailənizə qismət eləsin, var olun. Yaxınlaşarlar, bəli. Dedişlərim çəşildi, saçım ağardı. Yaşım nə günahı yaş bəhanədir. Talihim daş atdı, başımı yardı. Daşın nə günahı, daş bəhanədir. Baharda da saralır yarpaq, talihin əlində hər şey oyuncaq. İnsanı öldürən əcəldir ancaq, azar da, mezar da boş bahanədir. Dəyəri daylar, həmşə gələndə gözəl günə, toya, nişana. Allah sizləri qorusun. Elə də xalaları yaxınlaşınlar bəli, buyurun. Gözünüz aydın olsun, Allah xoşbaxt diləsin, dilə yoxsun, nəvələrinizin toyuna almış olsun. Allah xoşbaxt diləsin, xoşbaxt diləsin. Bəli, Allah xoşbaxt diləsin, əlbəttə ki, xalalardan söz demək istəyən varsa da biz dəvət elədik, bəli, dayılarına can sağlığı arz eləyək. Dəyəri günlə qismət eləsin hər birisinin ailəsinə. Xanalar, buyurun. Allah var eləsin. Dayıları, xanaları ilə bu körpə balamıza da gözəl gün qismət eləsin. Təbrik elədi gözəl günü. Allah qorusun. İndi məqsəd, gözəl nəğmələrdən gəlsin bəli, buyurun. Mələk, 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 naz etmə gəl gülək, səndən özgəsini sevilməz ürək. Ay, mələk, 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 naz etmə gəl gülək, səndən özgəsini sevilməz ürək. Sen ben görünen yüreğe sarmışam, ay gözlerim heyran olmuşam. Sen ben görünen yüreğe sarmışam, ay gözlerim heyran olmuşam.
Mübarək olsun bir daha. İndi ailənin dəyərli qonaqları var. Mən istəyərdim gecələrdir daha doğrusu. Onların sağlığına dəyək inşallah. Hər birisinə can sağlıq arzulayaq. Ailənin gecələri bəri Maxaçqaladan Ramin, Ramazan, Sürət ailəsində yəqin buradadırlar. Mən istəyərdim yaxınlaşarlardı. Bu dəyərli günü təbrik edərlərdi inşallah. Gözəl gün qismət eləsin hər birisinin ailəsinə, Məqsəd qardaş. Yəqin yaxınlaşarlar, bu dəyər günü təbrik edərlər, var olsunlar. Elə bir can olasan, bir can səndən incimiyə. Elə bir körpü salasan, karvan səndən incimiyə. Yaz yaylığa köç kesəsən, ən səfalı yurt sesəsən, elə dağdan su içəsən, qaran səndən incimiyə. Yaxınlaşarlar, qardaşlara iş olsun, əlbəttə ki, adını çəkmişəm. Nə çox şif varlanasan, nə alçalıq körlanasan, elə sadə dolanasan, devran səndən incimiyə. Dəyəri günümüz mübarək olsun bir daha. Yaxınlaşarlar, dəyəri insanlar, buyurun. Boşlar. Xoşbəxt olsun, yəni, xoşbəxt olsun. Bəli, əlbəttə ki, Allah xoşbəxt eləsin dəyəri günü. İlə də adını çəkdiyim qardaşlardan yaxınlaşarlar inşallah. Elə də adını çəkdiklərim, Ramin buradadır, Ramazan buradadır. Allah var eləsin hər birisini. Sirəç qardaşımız da toyu təbrik elədi. İndi buyurun, gözəl nağmələr gəlsin. Buyurun. Sana bir şey olsun
Qohumları çoxdur inşallah. İlk öncə mən istəyərdim Vüqar Kirviyi can sağlıq arz eləyək. Qazaxıstandan təklif verib, bəli. Həmişə gələndə elin obasına, Toyanışana gözəl günə gəlmiş olsun. İndi mən xahiş eləyərdim Vüqar qardaşımız hardadır. Yaxınlaşar, bu dəyəri günü təbrik eləsin. Gözəl gündən qalalarına qismət eləsin inşallah. Buyurun. Bir dostum bizə qonaq gəlsə. Qoz kəsərəm, qızı qurban. Mərd oğlanın bir telinə namərdləri yüzü qurban. Qurğunam, şeirə qəzələ, həmişə mətrəf dizələ. Həyası təmiz gözələ, gözəllərin gözü qurban. Mərd yigitlər düşsə dara, haqqın özün edər çara. Sözü bütün yollanlara, Həsən müəllim özü qurban. Allah mübarək eləsin, dəyəri günü bəli. Kirvələr, buyurar qədəsin olun. Mən ilk öncə Vüqar Kirvə. Hədiyəsi var özlə, hədiyəsini də təqdim eləyər. Mən xaş eləyərdim, bəyimiz. Məhərrəm bəy, Səbinə xanım. Buyursunlar, hədiyəmizi təqdim eləyək. İlk öncə sizin təbriklərinizi işləyək. Buyur.
ki, Allah xoşbəxt eləsin. Yarım bəndələrdən olsun inşallah. İndi hədiyi təqdim eləsin Məqsəd Fərdaş, ondan sonra da gözəl nəğmələr inşallah. Buyurun. Sen şansa da yer, her anda olur.
güdüne bir ara ver. Korkunum sana olmasın, hayat hayat budur. Başı çoktan sen olmasa veremem. Başı çoktan sen olmasa veremem. Senin adına yal çiçeğim, senin adına yal çiçeğim. Gel gel yal seni geldi. Bir bakşa, bir gülşe, bir bebşe, el sefe. Var olun, var olun, ay var, həmişə gözəl gündə, gözəllikdə toplasan. Mübarək dəyər günə bir daha, indi kirvələr, bir daha kirvələr var. Mən istəyərdim, onlardan dəvət eləyək. Ailəsinlə bir yerdə, yəqin ki, buradadır hər birisi. Kambala kirvə, Allah var eləsin. Qodi kirvə, Nürəddin, Veys, Ramin, Allah var eləsin. Nərbala, Rafay, dəyəri kirvələr. Yaxınlaşın, gözəl günü təbrik edin, gözəl gündən ailələrimizə fəhli qismət edəsin inşallah. Yaxınlaşanlar, buyurun. Bəli, yenə də Rafael Kilvənin hədiyəsi var. Günləri bu ailədə gözəl gündə iştirak edir, Allah gözəl gün qismət edəsin. Toy nişan qismət eləsin inşallah. Bəli, ilk öncə hədiyi təqdim edək. Ondan sonra gözəl nəğmələrlə oynayarsınız yəqin ki. Bu iki nəğmələr, yəqin ki, əksəqqal bir kəlmə toyumuz təbrik eləsin. Buyur. Mən deyirəm, hamıcə xoşbəxt olsunlar. Oğul, uşaqlı, nəvəl, nə xəkkin olsunlar. Xoşbəxt olsunlar. Ağan kəlməsi, ki, ben deyilsin. Xoşbəxt olsunlar, xoşbəxtlər. İnşallah, Allah xoşbəxt eləsin. Çox sağ olsun kirvələr, Allah var eləsin. Hədiyi təqdim eləyik ilk öncə, ondan sonra da gözəl nəğmələr. Bəli, buyurun. Gözəl nəğmələr gəlsin. Allah xoşbəxt eləsin dəyəri günü bir daha. Buyurun. Neçə izlərə gəlsən sonunda tən kəsən. Neçə izlər gəlsən unutmadılar bu borsanlar. Neçə izlərə gəlsən neçə izlərə gəlsən thank you.
yüzüyor, şirin bir sızıyor. Erdiğim çiçekleri arasında kayıyor. Bana bana özlüyor, şirin bir sözüyor. Güzel toyumuz devam edilir. Allah hoşbaşı dilesin bir daha beyimizin hanımını. İndi Beyyasin beni sipariş oldu. Dursun, yine de Mahmud'u ben davet eləmək istəyirəm. Yaxınlaşarlar, bu dəyəri günü təbrik edərlər. Dursun, bir de Mahmud kardeşler harada eləşir. Yaxınlaşsınlar, bu güzel günü təbrik eləsinlər inşallah. Dəyəri gündən hər birisinin ailəsinə qismət eləsin. Çok sağ ol Dursun kardeş, yine de Mahmud kardeş, Allah sizlere can sağlığı. Toyun işe kısmet eylesin ailemizde inşallah. Şimdi güzel nağmeler gelir, buyursun Mersen kardeş. Buyurun. Sen ahalım benim, arkadaşım.
buradadırlar. Qaraçöp elindən Allah hər birisinə can sağlığı versin. Elbəy buradadır. Qasım buradadır. Yaxınlaşarlar. Bu gözəl günü təbrik eləyərlər. Həmişə gələndə Qabal elinə, Toya Nişana gözəl günə gəlmiş olsunlar inşallah. Elbəy, Qasım buyurun. Ki 833 nömrəli maşın kimidirsə də yol verməlidir. 833 nömrəli maşın yol versin. Dəyərli qardaşlar, mübarəkdir bir daha dəyərli günə. Gözəl nəğmələrdən əmək istəyir qardaşlar. Bir qardaşların könlünü oxuyaq. Buyurun.
sarıqdan sonralar özü bir istədi. Qonşular, ailəni dəyəri qonşularına can sağlığı arzulayaq. Gözəl günlər, bəli, qonşuların ailəsini qismət eləsin. Bütün qonşular, açıq qardaşın qonşuları mən burada görmək istəyirəm. Yaxınlaşsınlar, dəyəri günü təbrik eləsinlər, var olsunlar. Qonşular, buyurun. Qonşuları mən dəvət elədim, yaxınlaşın, buyurun. Xoşbəxt olsunlar, yarın pəriyyəmələ olsunlar. Thank you.
söz verək. Bu gözəl günü təbrik eləsinlər. Bir daha Allah xoşbəxt eləsin bu dəyəri günü. Bəli, Məhərrəm bəyimi, Səbinə xanımı Allah saxlasın. Buyursunlar, dəyəri qudalar, söz onlarındır, təbrik onlarındır əlbəttə. Buyurun. Birincisi bu can sağlığıdır, ikinci qarşılıqlı başa düşməliyikdir. Onlara o gözəlliyi arzulayıram, ya Rəbbim. Ailənin böyüklərinə göz aydınlığı verirəm. Ya Rəbbim bu bala sevincini daim eləsin. Ailəyə, bu gözəl balalara bir-birini başa düşməliyik arzulayıram. Var olun. Bəli, Allah sizləri qorusun, dəyəri qudalar. Allah xoşbəxt eləsin bir daha. İndi gözəl dinləmələr də yəqin sənətkarlar. Buyurun. Deyimizə maşallah, toyumuzə maşallah. Gəlin, gəldi bu gün. Deyimizə maşallah, deyimizə maşallah. Toyumuzə maşallah. Gəlin, gəldi bu gün. Deyimizə maşallah.
Thank you.
Thank you.
Thank you.
Çok sağ olun. Çok sağ olun. Değerli günümüz mübarek olsun. Qudalar var olsunlar. Allah xoşbəxt eləsin. Gözəl günü.